Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 4 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 6 qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənədi kopsadı evin və torpağın. İpoteka üçün də yararlıdır. Yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Ətrafı da tam yaşayışdır. Yola da yaxın məsafədə yerləşir. İpoteka üçün də yararlıdır. Evin dörd bir tərəfinə keçid mümkündür. Fasadı aqlay daşlardan üzlənibdir. Həyət üçün sanitar qovşağı da var. Həyətdə ağac və güləşmək üçün yerdə saxlanılıb. Bura qarajı, qaraj qapısı elektronludur. Və burada da aşağıda əlavə yardımcı otaqları, su baxışı görülüb, yerin istehkası verilib, müəyyən qədər təmir işləri görülübdür qaraj hissəsində də. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3 cm. Polu laminatdır. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı, ümumi yaşayış sahəsi 130 kvadratdır, üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə solda isə qonaq otağı yerləşir. Qonaq otağının ölçüsü 4x8-ədir. Evin qiyməti 125 min manat. Real alıcıya indirim mümkündür. Mən ilanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsində 4 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənədi kupçadı evin və torpağın. İpoteka üçün də yararlıdır. Qiyməti 125 min manat. Real alıcıya indirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.